Salamlayıram hər kəsi. Bir maraqlı video ilə deməli sizlə bölüşmək istirdim. Bu mənim birinci videomda ola bilər, həyəcanlıyam, amma istəyərdim ki, bölüşüm, siz də biləsiniz. Deməli PlayStation 5 gördüyünüz kimi naushnik. Naushnik'i də özünüz bilirsiniz ki, qoşmaq olmur da. Yəni adi naushnikləri, bu da orijinal naushnikdir, amma qoşmaq olmur. Deməli PlayStation-a. Deməli sizə göstərdim. Girirsiniz nastroykaya, girirsiniz. Deməli nastroykaya girdiniz. Biraz çətindir mənim üçün göstərmək. Deməli aksesuar. Burada görürsüz göstərir, amma qoşulmayacaq. Bunun üçün nə etmək lazımdır? Deməli dükanlarda, telefon dükanından belə bir şey əldə edə bilərsiniz. Çox mükəmməl bir şeydir, çox mükəmməl bir şeydir. Yəni təzəlikcə əldə eləmişəm bu günləri. Deməli bunu ya PlayStation-a qoşa bilərsiniz. Bu lazım deyil, AUX-dır. Bu ehtiyac yoxdur buna. Mən nə etdim? Mən bunu televizora qoşdum. Televizorun arxasında gördüyünüz kimi bura qoşursunuz və burada aşağıda bütün televizorlarda var. Görürsüz, AUX yeri var və ora qoşursunuz. Deməli bütün televizordakı musiqi, səs hamısı burada çıxacaq. Yəni naushnikdə çıxacaq. PlayStation-a da qoşulanda avtomatik olaraq naushnikdə çıxacaq qulaqçıqda. Çox sağ olun. Video axıra kimi baxdığınız üçün hamıya uğurlar. Salamlayıram hər kəsi. Bir maraqlı video ilə deməli sizlə bölüşmək istirdim. Bu mənim birinci videomda ola bilər, həyəcanlıyam, amma istəyərdim ki, bölüşüm, siz də biləsiniz. Deməli PlayStation 5 gördüyünüz kimi naushnik. Naushnik'i də özünüz bilirsiniz ki, qoşmaq olmur da. Yəni adi naushnikləri, bu da orijinal naushnikdir, amma qoşmaq olmur. Deməli PlayStation-a. Deməli sizə göstərdim. Girirsiniz nastroykaya, girirsiniz. Deməli nastroykaya girdiniz. Biraz çətindir mənim üçün göstərmək. Deməli aksesuar. Burada görürsüz göstərir, amma qoşulmayacaq. Bunun üçün nə etmək lazımdır? Deməli dükanlarda, telefon dükanından belə bir şey əldə edə bilərsiniz. Çox mükəmməl bir şeydir, çox mükəmməl bir şeydir. Yəni təzəlikcə əldə eləmişəm bu günləri. Deməli bunu ya PlayStation